Ordumuzun her bir nümayəndəsi bu 44 günlük müharibə ərzində əlindən gələni elədi, öz peşəkarlığını nümayiş etdirdi. Tez-tez mütəmadi olaraq Azərbaycan televiziyasında telesəhərdə biz bu müharibədən qalib çıxmış qazilərimizi, zabitlərimizi, əskərlərimizi xatırlayırıq və həmçinin dünyasını dəyişmiş, şəhid olmuş igidlərimizi xatırlayırıq. Bax elə həmin igidlərdən ikisini indi xatırlayaq. Onlardan birinin adı Azad Ümbətov, digərinin isə Nicat Hacıyevdir. Gəlin onları yaxından tanıyaq. Onlar vətən torpağının qara bağrında sıra dağlar kimi duranlar, onun uğrunda canını əsirgəmədən verməyə hazır olanlar idi. Elə də oldu. Qara torpağı gül bağçası bilib indi qoyunda yatanlar düşmənin viran qoyduğu yurdumuzu tapdaq altından qutarıb çiçəklənməsinin səbəbkar oldular. Onlar vətən torpağını hər şeydən və hər kəsdən əziz tutdular. O torpaqlar ki, qanla verilmişdi. Elə qanla da geri qaytarıldı. Qanını vətənin birliyi, bərabərliyi uğrunda axıdanlardan biri də şəhid baş leytinant Azad Hümbətovdu. Çoxları onu tanımasa da artıq biz onun aramızdan necə və hansı amal uğrunda ayrıldığından xəbərdarıq. Elə şəhidin ailə üzvləri də 25 yaşlı bu gənc zabitdən həm kədərlə, həm də qürurla danışırlar. Çünki o bugün torpaqları işğaldan azad edən müzəffər ordunun bir nəfəri idi. Yoldaşlarından yaralı oldu, vəfat eləyən də oldu. Hospitala da gələnlər oldu onlardan. Mən yanlarına getdim. Getdim yanlarına, hamısı danışdı ki, komandan həmşəri əldə gedirdi. Deyirdik ki, komandan deyirdi, siz evlisiniz, mən subayım. Siz ölərsiniz, uşağınız qalar. Amma mən cavanım, mənim gözləyənim yoxdur. Həmşə də qabaqda gedir. Allah Teala bizim prezidentimizin canını sağ eləsin, bu şəhidlərin qanını qoymadı yerdə qalmağa. Bizim 30 illik torpaqlarda zəfər çaldı. Hamısının valideynlərinə deyirəm, başınızı uca tutun. İtki deyir, vətən üçün gedir. Vətənimiz sağ olsun, torpağımız sağ olsun. Onun şəkili, onun siması hər şeyi göstərir, bildirir ki, o necə oğlan, necə uşaq olubdur. Heç vaxt, heç kim onun haqqında pisə bir söz deməyib. And olsun Allah bu qonu, qonşu, onun məktəbdən tələbə yoldaşları, akademiyadan tələbə yoldaşları, yəni qonu, yəni qonu, qonşu ayın 27-sindən oktyabrın, hə? Bugünkü günə kimi hər gün onlar buradadır. Bax, Azad belə bir oğlan olub. 3 ildir ki, Füzuli rayonunun Horadiz qəsəbəsində xidmət edirdi Azad. Adı kimi özü də azadlıq eşqi ilə yaşayırdı və hər an vətənin işğalda olan torpaqlarının bu azadlığı dadacağına inanırdı. İndi o, Füzulinin yenidən müstəqilliyə qovuşduğunu görməsə də, hamımız o torpaqların necə və kimlərin sayəsində geri qayıtdığını bilirik. Elə Nicat Hacıyev də bu şanlı qələbəni, bu sevinci bizə yaşadan döyüşçülərimizdən idi. Doğulub boya başa çatdığı Füzuli rayonunun işğaldan azad olunması üçün öz canını sevə-sevə torpağa tapışan şəhidimizdən bugün onun ailə üzvləri fəxarətlə danışır. Mənim balam vətən yolunda getdi, torpaq yolunda getdi. Mənim oğlum çox qoçaq olur, mərd olur, igid olur. Torpaqlar da alındı, illah sevindi. 50 dəfə dedim ki, Allah sağ şükür, balamın qanı yerdə qalmadı. Hamı öz torpağına, evinə qayıdacaq. Biz Füzuli rayonundan qaçqın gəlmişik. Nicat oradan qaçqın düşəndə 3 yaşı var idi. Həmişə orada Mingəçevirdə orta məktəbə gedirdi. Deyirdi ki, həmişə, deyirdim ki, ay Nicat, biz qaçqınıq, bizi ermənilər qovub, deyirdi, mən yekəlim. Gedəcəm əsgərliyə. Nicat sonra getdi Toz rayonunda əsgərliyin aşağı burada. Gəldi 2-3 aydan sonra yenə də hərbiyə qayıtdı. Çox vətənpərvər. Qorxmaz igid oğlanıdır, həmişə torpaqdan danışılır. Aprel döyüşlərində də göstərdiyi şücaətə görə fərqlənən şəhidimiz bugün həyatda olmasa da onun sayəsində ailəsi öz ata-baba yurduna qayıda biləcək. Daha məğrur və daha inamlı. Çünki onlar torpaqlara işğaldan azad edən şanlı Azərbaycan ordusunun döyüşçüsünü, hər şeydən əvvəl canını sevə-sevə vətən uğrunda fəda edən sərkərdəni yetişdirdilər. O sərkərdələr ki, üç rəngli bayrağın al-qırmızısı bizi həmişə onları xatırladacaq. O bayrağın azad edilən torpaqlarda kimlərin qanı bahasına dalğalandığını. İndi isə onlara deyəcək bir sözümüz var. Sağ olun,
Siz heç vaxt ölməyəcəksiniz. Bu xalq var olduğu müddətcə həmişə qəlblərdə yaşayacaqsınız.